Ermənistanın Konstitusiya Məhkəməsinin keçmiş aparat rəhbəri Edgar Kazaryan Rusiya sülh məramlılarının Dağlıq Qarabağdakı mövcudluğu haqqında danışıb. Kazaryan bildirib ki, Qarabağda müharibəni Rusiya dayandırdı. Əgər müharibə noyabrın 9-unda axşam dayandırılmasaydı, aydın idi ki, noyabrın 10-unda Arayik Artunyanı vertolyotla Bakıya aparacaqdılar. Orada onu telekameralar qarşısında oturdub, əmr edəcəkdilər ki, Qarabağ ermənilərinə müraciət etsin. Aydın idi ki, Azərbaycan Dağlıq Qarabağın bütün ərazisi üzərində total nəzarəti təmin etməli idi. Belə olan halda Qarabağda Rusiya sülh məramlıları olmayacaqdı. Onlar isə istənilən halda Dağlıq Qarabağda olmalı idilər. Çünki bu Rusiya Federasiyasının çoxdankı istəyi idi. Bu o halda baş verə bilərdi ki, noyabrın 9-unda müharibə dayandırılsın və məhz həmin gün Rusiya onu dayandırdı. Ona görə də daha bizim Dağlıq Qarabağ üzərində nəzarətimiz yoxdur. Dağlıq Qarabağ daha ermənilərin deyil. Dağlıq Qarabağın böyük hissəsini azərbaycanlılar alıb. Rusiyalılar isə kiçik ərazini özlərinin geosiyasi problemlərinin həlli üçün xilas edə biliblər, deyə Kazanyan bildirib. Qeyd edək ki, Rusiya sülh məramlılarının Azərbaycan ərazisində mövcudluğu Azərbaycan ictimaiyyətində narazılığı hər gün biraz daha artırır.